İçəri şəhər Cümə Məscidi dini icmasının sədri, ilahiyyatçı Hacı Surxay Həsəninin spirtli içki içilən masanın arxasında çəkilən foto görüntüsü sosial mediada müzakirələrə səbəb olub. Məsələ ilə bağlı Hacı Surxay danışmaq istəməyib. Bizim yol infoya açıqlama verən ilahiyyatçı Elşad Miri isə bildirib ki, Quran-ı Kərimdə spirtli içki içməyə görə cəza yoxdur. O bildirib, ilahiyyatçının spirtli içki məclisində iştirak etməsini müzakirə edən şəxslər dini düşüncədən yoxsuldular. İslam peyğəmbəri bütpərəslərlə, Allaha ortaq qoşan şəxslərlə bir yerdə oturub, onlara haqqı çatdırırdı. Halbuki, Allaha şərik qoşmaq ən böyük günahdır. Amma Quran-ı Kərimdə spirtli içki içməyə görə cəza yoxdur. Ona görə də biz kimik ki, içki məclisində olan şəxs haqqında fətva verək?